Azərbaycanda haqq sözünü deyib həbs olunan insanlar bir günləri işkəncə altındadırlar. Elvin İsayev 2019-cu ilin 12 dekabrında həbs olunub və Azərbaycana aparılıb Ukraynadan və işkəncə altında olub. Bəli. Amma bəzi qurumlar, bəzi insanlar deyirlər ki, Elvinə işkəncə verməyiblər. Bünləri isə Elzamin Salayev. Bilirsiniz ki, Elzamin Salayev Səlyanda polis qızı zorladığına görə haqq sözünü polisin üzərinə uzatdı və Elzamin Salayevi şərliyərək 2-3 ay azadlıqdan məhrum elədilər. Və Elzamin Salayev ölümünə aclıq aksiyasına başlayıb. Tahir Heydərov Qarabağı tələb elədiyinə görə İlham Əliyev onu da şərliyərək həbs elətdirdi. Və bütün siyasi məhbuslar, eləcə də İlham Əliyev, sən anla ki, bu siyasi məhbusların haqqına girdikcə sənin hakimiyyətinin ömrü o qədər də qısalır. Artıq Rusiya sənin daydayın, səni diktator kimi təqdim eləyir. Çünki həqiqətən də sən Azərbaycanda diktator bir rejim qurmuşsan. Həqiqətən də Azərbaycan xalqını bürünləri sən süründürürsən. Vaxt gələcək, o günə özün düşəcəksən. Sən Azərbaycan xalqının ayaqları altına düşüb, öz əhvini diləyəcəksən. Qəddafi, Səddam Hüseyin, Çavuşeski, diktatorların axırı, aqibəti ölümdür. Sənin də aqibətin ölüm olmasa da Azərbaycan həbsxanasıdır. Bunu mütləq beyninə vur, beynində saxla ki, xalqın haqqına girən diktator Azərbaycan xalqı qarşısında mütləq cavab verəcək. Azərbaycanın qeyrətli oğullarını həbs eləyən, həbsdə işkəncə altına salan İlham Əliyev, Mehriban Əliyeva Azərbaycan xalqı qarşısında mütləq cavab verəcəksiniz. Sizin bu iyrəncliyiniz artıq yetər. Ayıl Azərbaycan, ayıl ki, haqqımı yeməsinlər. Bütün siyasi məhbuslara azadlıq tələb edirəm.